Ki bir cür doğrayırlar soğanı. Görək sizdə necədir? Aş soğanı kimi doğrayırlar. Yəni siz bir-birinizə istədiyiniz balı verə bilərsiniz. O 10-30, 10-60 bal aralığında verişin gedişatında özünüz də şahid olacaqsınız. Görəcəksiniz ki, siz artıq rəqiblərinizə səs verəcəksiniz. Və bu oyunlar ona görə təşkil olunur ki, bir növdə qalibiyyət öz əlinizdə olsun. Yəni sabah rəqibi qınayanda bir balaca da özünüzü qınayasınız ki, kaş ki o oyunda mən biraz fəal olardım, bir dənə o yarışda bir dənənin rolu olur bəzən. O bir dənəni gərək eləyərdim, xalı mən özüm qazanardım. Və əmin olun ki, bu sonda çox vaxtı baş verir. Yəni bəzən bizim yarışlarımızda görmüşük ki, 1,5 balla, bəzən 5 balla, bəzən 10 balla bir rəqib digərini udubdur. Yəni bunun şahidi olmuşuq. Ona görə xanımlar, mən sizin hər birinizə uğur arzulayıram. Qoyun layiq olan qalib gəlsin. Amma bu oyundur. İstədiyiniz taktikadan, istədiyiniz strategiyadan istifadə edə bilərsiniz. Biz hər evdə, hərənizin öz evində, belə deyək, öz qonaqlığında bu yarışdan bir dənəsini təşkil edəcəyik. 15 baldır bu oyunun qalibinə veriləcək bal. Oyunumuz nədən ibarətdir? Qarşınızda gördüyünüz kimi makaron və vermişil var. İki makarondan, sizə verilən vaxt ərzində iki makarondan istifadə edərək, iki makarondan istifadə edərək bir ədəd vermişli götürüb digər belə deyək, qaba yerləşdirməlisiniz. Bir-bir. Sizə nə az, nə çox 55 saniyə vaxt verəcək hər birinizə. İstəsəniz bir yoxlaya bilərsiniz, bir tanış ola bilərsiniz. Yəni sizə verilən tapşırıqla, oyunun qaydaları ilə. İki ədəd makaron. Zəhmət olunsa birini seçin. İki makaronu. İki makaron götürün. Makaron, makaron. Aha. İki ədəd. Ay sağ ol. Yəni hərəsini bir əlinizə tutmaqla bir ədəd vermişli. Ay sağ ol. Artıq o sizin taktikanızda nasıldır? Belə mi götürəcəksiniz? Amma bir dənəsini götürməlisiniz. İkisini üçün birdən götürməyə icazə yoxdur. Bir dənəsini. Ay sağ olun. Onu götürüb onun hamısını alacaq. Onu ay sağ olun, digər qaba yerləşdirməliyik, sonra gəlib digərini götürməliyik. Yəni sizə veriləcək vaxt ərzində. Yəni kimsə tanış olmaq istəyirsə, bir baxmaq istəyirsə, buyurub baxa bilər. Yox, əgər hamı desə ki, bizə aydındır, problem yoxdur, yarışımıza başlaya bilərik. Baxmaq istəyirsiniz, buyurun. Dəqiqə zəhmət olmasa. Elə ikisinlə hamısını eləməliyik, dəqiqə ilə. Bəli, bəli. Hə. Yəni, istədiyiniz cür tuta bilərsiniz. Bəli, bu da
İndi o onu biləcək kim balı nə qədər deyindi. Olar. Yetər ki, barmaqlarınızla kömək eləməsiniz. Barmaqlarınızı tutmasınız. Nətə? Yox, sən elə iç-içə olmalıdır. Fərq yoxdur ki, necə götürsən götür daha. Elə deyir, iç-içə yoxsa fərqi yoxdur. Fərq yox, yetər ki, barmaqlarınızla toxunmayasınız. Barmaqlarınızla toxunmayasınız. Ha, elə. Barmaq toxunmur. Barmaq, baxın, siz baxın, münsif sizsiz, qərarı siz verin. Barmaq bakın, hardadır? Nə qədər məsafə var? Ha, yarış. Yox, toxunmur. Yəni, yarışın iştirakçısı da sizsiz. Necə istəyir, özünü götürə bilərik də? Necə istəyir, özünü götürə bilərik də? Dəyərli iştirakçılar, sizin təklifləriniz də təbii ki, biz üçün önəmlidir. Sadəcə olaraq, biz iki makarondan istifadə edib, iki tərəfindən tutmalıyıq, gördüyümüz vermişili. Əgər heç bir etirazınız yoxdursa, biz o formada eləyək. Çünki nəyə görə? İstər-istəməz barmağınız toxunacaq o formada olanda. Ortadan ona yaxınlaşanda barmağınız toxunacaq ona. Və qeyd etməli idim əslində onu ki, əgər artıq yerləşmişdirsə, əlinizə qaldırmışdırsa, sonuncu sayılır. Yəni, bütün yarışmalarımızda o var ki, əgər əlinizə götürmüşsünüz, yarıya qədər gəlmişsinizsə, biz stop deyəndə onu icazə verir yaxınızın atmağa. At. Götürmüşdünüz siz yuxarı? Bir qaldırdım, attım ara. Qaldırmışdınız? Elə bir qaldırdım. Yəni, siz qərar verin, dəyərli iştirakçılar, qaldırmışdı? Görmədim. Qaldırıb qoysun. Bir nəfər deyir, hə, bir nəfər deyir, yox. Ürəyə çox olun, ürəyə çox. Qaldırdı. Yox. Onda Reyhan xanım da dedi ki, yox. Ona görə iki nəfər dedi, yox, bir nəfər dedi, hə. Ona görə sayılmır. Amma bilək ki, sonuncunu əgər qaldırmışsa, onu digər qaba yerləşdirməyə icazə verir sonunda. Nə bir bu taktikanı heç birimiz düşünməmişdik. Bu özü də gözəl bir taktik oldu. Biz elə bildik ki, ikisi ilə də hətta çətin olacaq. Amma Tünzalə xanım biri ilə belə götürə bildi. Ona görə bu maraqlı yol uydu, digərləriniz də bu yoldan istifadə edə bilərsiniz. Və indi ikinci iştirakçımız kim olacaq? Reyhan xanım, siz olacaqsınız. Onda buyurun, öncə rəqibinizin vermişillərini sayın və yerləşdirin. Yedi, sekiz.
8 ədəd. Tünzəldə xanım, 8 ədəd. Bəli. Etirazınız yoxdur? Xeyr. Maraqlıdır ki, Reyhan xanım, artıq sizin qarşınızda bir təcrübə var. Artıq bir təcrübə var. Elə başlamayım. Hazırıq? Bəli. Mən deyəndə başlayırıq. Başlayalım. Reyhan xanım 13 ədəd və burada bir şey də bəlli oldu ki, siz hətta sonuncu vermişini də sayılsaydı, yenə də az idi. Bəli. Və hal-hazırda sizin, bəli, qismət, açdığınız yol vasitəsilə Reyhan xanım sizi keçdi. Evi yox, can sağ olsun. Siz sağ olun. Görünən odur ki, Reyhan xanım 15 bala çox yaxındır, amma görək, İradə xanım. Ya Allah. Deyəcəkmi ki, mən evdə heç kimə xal verən, daha doğrusu bal verən deyiləm. Yoxsa Reyhan xanım deyəcək ki, mən həm qonağam, həm də iç balın sahibiyəm. Və unutmayaq ki, qırağda da Nişanə xanım hələ də kəşfiyyatını aparır. Artıq müəyyən taktikalar məncə seçib. O iç etdiyi kimi çətindir, belə Hasan. Onu sədədə qarşı oynayırsınız İradə xanım. Onu sədədə qarşı.
Bilmək olmaz. İndi Nişanə xanım, buyurun mərkəzə zəhmət olmasa. Və qeyd edək ki, 2 manat. Yəni, bu kənardan heç bir müdaxilə olmur. Sizin qərarla qalibimizi alqışlayırıq, yoxsa? Azərbaycanın gigiyenik kağız markası Sun, sevilən marka və bazarın liderlərindən biri olaraq 25 ildir bizimlədir. Hər bir evdə həm gündəlik, həm də xüsusi bayram masalarımızın bəzəyi də məhz Sun qul salfetləridir. Sun markasının salfet, qutu dəsmal, tualet kağızı, kağız dəsmal, yaş və cib dəsmalları həyatınızın hər anında yanınızdadır. 25 ildir həyatınızın hər anını asanlaşdıran Sun ilə həyat xoşbəxt, ümidli, sevincli olsun. Sun, həyat gözəl olsun. Hər evdə elə bir ləzzət var ki,
Adi ve özel bayram günlerinde yemek süfrəsini onsuz təsəvvür etmək mümkün değil. Süfrələrinizə iştah açıcı, fərqli ve xırçıltılı ləzzətiyle yalnız ve yalnız bizim tarla xiyar turşuları təqdim edirik. Eyni ev resepti kimi hazırlanmış, müxtəlif yeməklərinizə iştah artıran, hər zaman sevilərək seçilən xırçıltılı bizim tarla xiyar turşusu fərqli çeşidləriyle süfrənizə tam yaraşan ləzzətdir. Bizim tarla her evde bir ləzzət. Elə belə sual verir. Sualımız ədəddir, digərində 190 ədəddir. Bir gözündə 200 ədəddir, digər gözündə 190 ədəddir. Deməli, aradakı fərq 10 ədəddir. Bizə lazım olan cavab aradakı fərq. Gördüyünüz torbada olan salfetlərin say fərqi nə qədərdir?
da qeyd edim ki, doğru cavaba yaxın, yəni birəbir tapmaq məcburiyyətiniz yoxdur. Ən yaxını tapan 25 balın sahibi olacaq. Bu bir balaca intuisiyadan asılı olan oyundur. Və siz salfetlərin bu salfetlərdəndir və qalınlığı, nazirliyini yoxlayıb bir say beyninizdə hesablaya bilərsiniz, deyə bilərsiniz. Biz də bilirik ki, bu çətin mərhələdir. Ona görə də bu mərhələnin balı yüksəkdir, 25 baldır.